Müşfik Abbasov müəllim, sizə tarixdən Topal Teymurun bir cümləsini deyirəm. Deyir, at belində dünyanı işğal eləmək asandı, atdan düşüb onu idarə eləmək çətindi. İndi şu adını KB'nin komandasına qoymaq asandı, onu qorumaq çətindi. Bir erməni Rubinin sözü ilə siz Şuşanı buta elədinizsə, yazıqlar olsun. Bu dövlətə xəyanətdir və mən düşünürəm ki, burada cinayət tərkibi var. Amma bizə əcəb eləyirsiniz. Narahat olmayın, siz yenə bu şəhərdə nə eləyin, biz gələcəyik, izləyəcəyik, pulda xəşləyəcəyik. Biz bir ara Maqdanosu yıxıb sürüyüb, indi Maqdanosda şot verən insanlarıq. Ya Şuşadan ötəri bu qədər oğlanlarımızın qanı töküldü, bu qədər qazilərimiz yarımcan qaldı. Siz butanı qəbul eləməyib Azərbaycana qaçsaydınız, qalib bir komanda kimi biz sizi qarşılayardıq. Amma siz şəhidlərin ruhuna hörmətsizlik elədiniz və qazilərin o yarım canlarına hörmətsizlik elədiniz. Yazıqlar olsun.